kadardır. Ama meşhur idmançı değil. Ama profesyonel idmançı değil. Əziz izləyicilər, beynəlxalq idman ustası, powerlifting idman növü üzrə peşəkar idmançı Kamilov Sadiqlə olan müsahibəmizi sizə təqdim edirik. Nəzərinizə çatdırırıq ki, Sadiq bəy Dünya Kuboku, Avropa, Avro-Asiya, Respublika turnir çempionatlarının qalibi olmuş, dəfələrlə üç rəngli bayrağımızı ucalara qaldırmışdır. Hoş gördünüz. Bugün Mübariz Fitness salonunun qonağısınız. Bu salon adı Mübariz. Mənim əmimdir, rəhmətli əmim, Kamilov Mübariz və qardaşımın da oğlunun adı Mübarizdir və zalın da adı Mübarizdir. Və bura gəlmək mənim üçün çox xoşdur. Bizə də xoşdur. Sizin kimi fəxrimiz olan idmançımız, qonağımızdır bizim. Təbii ki, sizi bütün Azərbaycan tanıyır, amma istəyirəm izləyicilərimiz üçün özünüzü bir daha təqdim edəsiniz. Mən Kamilov Sadi Bayramoğlu, 1989-cu ildə anadan olmuşam, Bakı şəhərində böyümüşəm. Özümü tanıyan gündən idmanı seçmişəm. Ancaq demək olar, 9-10 yaşımdan önce idmana gəlmişəm. Profesional nə yox, sadəcə özüm üçün. Və asla öndə bir profesional, hobbidən oldu bir profesional. Sadiqi idmana nə bağladı? Mən biraz belə danışacağım. Bu arada mən böyümüşəm, orada biz ancaq görmüşük içkili, narkomaniya. Mən həmişə elə şeylərdən uzaq olurdum, qorxurdum. Və mənim qardaşım, doğma qardaşım, Kamilov Nayə, mən girdi idmana. Bəyənmirdim idmanı, sözünü açıq üçün bəyənmirdim. Futbol xoşluyum mənə qarşı. Sonra verdi idmana. Mənə verdi cüdoya. Elə oldu ki, 2017-ci ildə mən bu idmanı yardım artıq, powerlifting. Federasiya prezidenti, Strogman Federasiya prezidenti Bəxtər Quliyev mənə göstərmişdi bu hərəkətləri, Tiaqanı. Və artıq birinci dəfə mən çıxış elədim 2017-ci ildə. Və 2017-ci ildə mənim yadımdadır, birinci yarışımda üçüncüyə tutmuşdum. Qurban mallara indi şükür. Həm turnir çempionu, həm Respublika, həm Evraziya, həm Evropa, həm Dünya Kubokunun və idman ustası Məcmarov şükür. Bayrağı qaldırmaq mənim arzum idi məktəb vaxtında. Həmiş istəyirdim, bayrağı qaldırın, bu hissiyatı yaşayın. Neyse yani. Və birinci dəfə keçən il Dünya Kubokunda Qırğızstan şəhərində biz oradan artıq qaldırdıq bayrağı deyəcək. Başqa bir istəyirdi. Əsas bu il Evropa yarışında Soçi şəhərində keçilmişdi. Bizim rəqiblərimiz ermənilər uduzmağını bizə hətta 3 deyə də düşməməyini o çox bizi sevindirmişdi. Orada da biz komanda şəkildə birinciyə tutmuşduq, bayrağımızı qaldırmışdıq. İmkan vermədi ki, ermənilər üç deyə də düşsün. Onların bayrağı bizim bayrağımızın yanında olsun. Heç ona da imkan vermədi. Mən hətta o yarışa hazırlaşandı, özümün sual bir hikayə var. Düzü, fikirləşmədim uzmağa ki, məsələn, amma deyirdim ki, hətta uduzsam da qurulmamalı, erməni uduzdum. Əybim, mən 6-7-ci yer tutdum, ən axı, amma əsas erməni uduzdum. Çünki o hissiyyatdan sonra yaşamaq çox çətin olacaq. Elə bir peşəkar olaraq gənc idman sevərlərimizə hansı tövsiyələri verə bilərsiniz? Çoxsa gənc idmançılığına sual verirlər. Haçan olacaq, haçan mən olacaq dünya çəmpiyonu, haçan mən olacaq Evropa çəmpiyonu ya da Respublika. Valla səbir eləmək lazımdır. Hər şeyin öz vaxtı olacaq. Artıq yenə deməkdir, mən bu idmanı 2017-də gəlmişim. 2022-ci ildə, keçən ildən mən uduzmuram. Görün, nə qədər keçdi, nə qədər əsəb, nə qədər güc, əziyyət, travmalar, gecə yuxusuz qalmaq,
Ben şükür Allah, bugünkü gün biz oturup benden uzun artık interview alırsın. Teşekkür ederim ki davetimizi kabul ettiniz. Ve bu günleri çok sayılı idmançılar, gençler geldiler ve meselelerinizi verdiniz. Suallar verirler. Hele ki gelirler, gözlüyorlar bizi. Ve görün ki şükür Allah, Teala'da Göltepe'de inkişaf edilir idman. İsteyirler, gençler isteyirler idman. Sadece bunlara yakın olmak lazım. Ben hemşe diyorum ki, lazımdır uzak olmak. Sen olduğun meşhur idmançı, o demedin ki sen hamıdan uzak olmak. Sen yakın olmasın cavanlara. Çünkü vaktiyle biz özümüz gözlüyorduk ki, hansı bir peşekar idmançı bize mesleğet verir, niye, bunu nehter edilir. Ve bana çok hoş idi onlara mesleğet verir. İdmanın bugünkü seviyesi peşekar idmansını qane edir mi? Üzülmə, bu suala cevap vermezsem, kim verecek onu ben? Belki evet. Daha çalışsa, belki ben indi cevap versem, bu idmançıların hayatı değişecek, yaxşı tarafı. Üzülsüz, çok idmançılar var, hansı ki ben tanıyorum, bir adlarını çekmeye kimse adı yanında kalmaz. Sonra diğer çok idmançılar var. İnanın Allah'a, benden de çok eziyet çekenler de var. Ama onlar kıymetlendirilmiyor. Nice ki ben özüm kıymetlendirmemişim. Beni kıymet vermiyorlar. Hele de onlara veriyorum. Yani ki, ben bu açık aydınlığı diyorum. Ben gizletmiyorum. Bu faktı. Sadece var idmançılar hansı ki vaxtında öz işini qurub və hardansa qazanc gəlir, hardansa gəlir. Var idmançılar hansı ki, bütün əziyyətini, bütün gücünü, bütün fikrini qoyub bu idmanı və artıq heç nə yox. Artıq addan başqa, dünya çempionu addan başqa heç nə yoxdur. İndi qiymət verilmir, o bilinir hansı tərəfdən. Bəxtiyar Quliyev Snowboard Federasiya Prezidenti çok el tutur, çok kömək edir idmançılara, çok məsləhətlər verir və idmançıdan kaç, o yaxın olur idmançılara. Məsləhətlər verir, deyir, ama o təkdir. Tanınmış idmançılardan dostluq etdikləriniz var mı? Bəli. Kemal Məmmədli, Başist Türkiyol komandasından çok istəyirəm. Cəlildi, sənə şükür oldu. Kemal Məmmədlərdən. Niyaz, çok idmançılar var, yani kimse adını yattan çıkardılar ama yani ki onlar çok bacıska gelirler. Çok güzel bir idmançı. Teşekkür idmançı, Bəxtiyar Quliyev, Stolpa Federasiya Prezidenti, teşekkür idmançı. İdmançı, flankes. Ben özümü sual verim ki, bu meşhur idmançı neyinir idmanda? Bəli, belki bu idman zalını aça bilər. Çok sağ ol. Sen bunu açmışsın. Çünkü insan ne demeydi? Biznes. Biznes ise insanı. Sen bunu açmışsın ki pul kazanarsın. Sen bir var açırsan zal ve cemaati davet edersen. Çekirsen ki buyurun gelin idman edin. Narkomaniye, içkiye onu stop koyak. Pul da vermin idman. O başka bir şey. Ama ben şöyle idman için diyen de ben başa düşebilmiyorum. Aktöre neler demiyorlar meşhur idmançı. Bu aktör, blogger'a blogger değildir, jurnalist'a jurnalist değildir. Eti, ben de özümü meşhur idmançı saymıyorum. Meşhur idmançı benim için Rövşen Xayrılov'dur, Azərbaycan'dır. Bəxtiyar Quliyev'dir, Vüqar Namazov'dur, Müfət Ağayev'dir. Bunlar benim için Hafiz Verdiyev. Bunlar benim için meşhur idmançılar. Çünkü bunlar sözünü deyiblər idmanı. Bayaqdan Kamil Zeynallı'nın adını gözləyirəm. Sadiq Kamil Zeynallı'nı tanımır yoxsa Yox, tanıyorum. Tanıyırsınız, hə? Çünkü bildiğim kadar münasibətiniz de var. Tanıyorum, mehriban bir insandır. Tanınmış idmançı deyəndə onlardan biri Kamil Zeynallı'dır. Mən nəyə görə, məsələn, Kamil Zeynallı'nın adını eşitmədim Sadiq'dan? Yəni, çok güzel bir insandır. Özü de idmançıdır, ama profesyonel idmançı değil. O benim için meşhur idmançı değil. O idmançıdır. Meşgine edilir.
idmanı hamısı inkişaf elətdirir. Yəni ki, bu yeni ki, səhifəsində qoyur, cəmat izləyir ki, Kamil bəy məşq edir, indir, formadadır. Amma məşhur idmançı deyir. Yəni, məşhur idmançı o başqa bir şey. Olimpiski çempionlardır. Bizdə nə qədər dünya çempionları var, boksda, güləşdə, ştangada, hər... Baba, yəni ki, idmançının rezultatları olmalıdır. İdmançının rezultatı olmayandan sonra nətər demək olar məşhur idmançı? Ben başa düşəbilirim. Ailəlisizmi? Bəli. Mənim əkizlərdir. Bir qızım, bir oğlum. Allah sizdir. Allah razı olsun. İkisində üç yaşı var. Said, Suvada. Mənim adım Sadiq. Yoldaşım da baş hərfinin, adı baş hərfinin, S ile başlayır. Hamısı S ile gelir bizden. Ailede 4 S. Bəli, SK. Bizden həmişə logotip, bizden maykalar da SK çatsın. Şükür, çok xoşbəxt adamım. Şükür edirim Allah'ıma ki, namazda da həmişə şükür edirim ki, ben böyle güzel bir ailem var. Ve onlar beni güclü edirlər. Bu 300'ü kaldığında bu bulvardaydı. Çıxış, narkomanya stop kakasında. Bu yoldaşımı davet edildi. Gel bak Rabbi, gel bak Rabbi. Ben o oradaydı. İnanın Allah'a gördüm onu. Gördüm ki sol taraftan bakır. Ve öyle bir güç gelmişti. Ben inanın Allah'a orada 307, 310 var. Öyle bir güç gelmişti bana ki. Çok böyle bir güclü öz hissediyordum. Ben medal verdim, ben bu oyunu astım. Medal. İnana göre bana 300, 300 kilogram. Evladlarınızdan istiyorsunuz mu hansısa bir yolunuzu devam ettikse sizin? Ben bu suala cevap verebilmem. Ben bilirim ben ne istiyorum. Ama ben diyebilmem çünkü vaxt getdiyince, iller getdiyince benim oğlum baka bilər bu interviyo. Ben istemiyorum ki o ne istediğimi eləsin. Ben istiyorum ki o hayatta o istediğimi eləsin. Ben artık bu yolu seçmişim. Onun yolu belki başka bir vekil o. Məşhur bir vekil olur diye. Məşhur bir imansı olur diye. Ben istemiyorum ki o desin ki benim atam o. İstiydi ki, ben onun idmançı, ben oldum ona göre. Çünkü, bak, üzümü tuturam, deyirəm valideynlere, heç vaxt uşağı məcbur idmana qoymayın. Ben demek istəyirəm ki, eğer siz idmanı seçirsinizsə, xahiş edirəm, çok səbirli olun. İdmanı seçmişsinizsə, hiç olmazsa düz yolda olun. Narkomaniyadan, yanlış yerlerden uzak olun. Vallahi hayat çok güzeldir. Ve şükür ki biz bugünkü günü görürüz. Teşekkür ederim. Sağ olun.